Müslümün 2 oğluna təvəssül eləmək istəyirəm. Neçə il bundan qabaq mən bu müsibəti demişəm. Neçə il bundan qabaq. Mötəbər hadisədir tarixdə. Müslüm şəhid olandan sonra 2 balasını zindana saldılar. Əhl-i-Beyt nə zülmlər görməyib. Bir neçə müddət qaldılar zindanda, 2 az yaşlı uşaq idi. Birdən qardaşlardan biri o birinə dedi ki, gəl bu zindanın nəzarətçisini özümüzü tanıtdıraq. Bəlkə bizi tanıyar, rəhm eləyər. Gələndə dedilər, heç bilirsən biz kimi? Dedi, yox. Dedi, Müslüm ibn Əqilin oğlanları yox. Deyir, ürəyi rəhmə gəldi, zindanın qapısını açdı, dedi, azadsız. Amma gecələr yol gedin, sizi axtaracaqlar. Bunlar zindandan çıxdılar, qucaqlaşdılar əvvəl. Sevindilər, üzün dolandırdılar Mədinə səmtinə. Ana, az qalıb gəlirik görüşünə. Deyir, çıxıb sərgardan gəzirlər Küfənin küçələrini, qərib şəhərdə. Harisin xanımı, çox fəzilətli xanımdır. Evdən qapının ağzında dayanıb görür, 2 dənə balacaq bala qol-qola veriblər, sağa sola gedirlər. Gəldi qabağa, dedi, ağazadələr, siz kimsiz? Bu qaranlıqda, bu gecə vaxtı hara gedirsiniz şəhərin narahat vaxtında? Deyir, yaxınlaşdılar, ana biz Müslümün balaları yox. Deyir, Müslümün adını eşidən kimi dedi ki, Peyğəmbərə xatirsizlik qonaq saxlayayım. Onlara yemək verdi, su verdi, bir otağın içində saxladı, dedi, oturun səsiniz çıxmasın. Bunun həyat yoldaşı Haris adında gəldi, qayıtdı evə. Gördü ki, yorğundur, dedi, hardan gəlirsən? Dedi, 2 nəfər uşaq qaçıb zindandan Müslümün balaları. İbn Ziyad mükafat təyin eləyib, kim onları tapsa pul verəcək. Bütün gün axtardım, tapanmadım. Xanım dillənmir ki, nə badə xəbər tuta ki, öz evindədirlər. Yeməyin yedi, getdi, yatdı. Gecənin bir vaxtı uşaqlar da o bir otaqda yatıblar. Uşaqlardan biri yuxudan durdu, ağlaya-ağlaya. Onun ağlamaq səsinə o biri qardaşı da durdu. Dedi, qardaş, niyə ağlayırsan? Deyir, atam Müslümü yuxuda gördüm. Dedi, bala, bu gecə mənə qonaqsız. O da ağladı, dedi, mən də həmin yuxunu görmüşəm. Bunların ağlamaq səsinə Haris yuxudan durdu, əlini divara vura-vura gəldi, başlarının üstünə aldı. Kimsiz, dedi. Dedilər, aman verdiyə kimi, tanımırsan bizi? Biz Risalət bağının gülləri, biz Müslüm ibn Əqilin oğlanları yox. Deyir, Müslümün adını eşidən kimi gözü işıqlandı. Dedi, həmd olsun ki, bəxtim mənə yar oldu, neçə vaxt sizi axtarıram. İkisinin də qolum bağladı, getdi, yatdı. Uşaqlar ağlayırlar, Harisin xanımı da o bir otaqda saçların yolur. Allah, əcəb Zəhra yanında xəcalətdə oldum. Əcəb xanım Zəhra yanında xəcalətdə elədi məni, bu namərd. Səhər açıldı, o uşaqların qolundan tutub qollarını bağlayıb sürüyə-sürüyə apardı Fəratın kənarına. İstədi başların kəsə, dedilər, neçə istəyimiz var səndən. Bir istəyimiz budur, apar bizi İbn Ziyadın yanına, öldürmə. Dedi, yox. Dedi, əgər qəbul eləmirsən, onda icazə ver, axır məqamda 2 rükət namaz qılaq. Gəldilər, Fəratın suyundan dəstəmaz aldılar, üzü qibliyə dayandılar. Namazların qutarıb ikisi də döndülər Mədiniyə tərəf. Ana, day yolumuzu gözləmə. Deyir, gəldi, əvvəl balaca qardaşı yıxdı başını kəsməyə. Gördü, böyük qardaş elə yana-yana ağlayır. Evi yıxılan, bu qardaşımı gələndə anam tapşırır mənə. Öldürmə, anam mənə əmanət verib. Yıxdı böyük qardaşın başını kəsməyə. Balaca qardaş özünü öldürür. Evi yıxılan anamın arzusu var, toy edə bu qardaşıma. Deyir, etina eləmədi. İkisini də yerə yıxdı, başın bədənindən ayırdı. Bunların anası ilə bacısı Mədinədə yaşayır. Uzun müddətli qardaşlarından xəbər yoxdur. Onların qanlı köynəklərin verdilər bir qasidə. Dedilər, apar anasına, bacısına ver. Birdən qapı döyüldü. Bu şəhidlərin
bacısı qaça-qaça qaçdı qapıya. Bəlkə qardaşlarımdan bir xəbər var. Qasid dedi, ay Allah, mən necə deyim ikisini də öldürüblər. Deyir, bacı gəldi qapıya həyəcanla, məndən soruşdu ki, Qasid, qardaşlarımı görmüşsən? Deyir, qorxdum demədim. Dedim, yox görməmişəm, amma qorxdum belə dedim. Dedim, hədiyyə göndəriblər. Bir boğçanı verdim, özüm də dayanıb baxıram. Deyir, sevinə-sevinə gəldi, ana gözün aydın olsun, day ağlama. Qardaşlarım bayramlıq göndəriblər sənə. Deyir, ana sevinə-sevinə gəldi, boğçanı bastı bağrına. Dedi, balalarım, əcəb gündə məni yad elədiniz. Nə yaxşı vaxtda, bayram günündə anozu yad elədiniz. Bir ildir gözüm qalıb qapıda. Deyir, yavaş-yavaş boğçanın bəndin açır. Bacı da əlin qoyub ürəyinin başına. Aça-aça ana balanı necə oxşayar, deyir, boyuza, gözü yolda qalan anoz qurban, nə yaxşı vaxtda məni yad elədiniz. Boğçanın bəndin açdı. Əya imam-ı zaman, ya bəqiyyətül əxyar. Nə gördülər boğçada bir cüt qanlı köynək var. Elə ki boğçanı açdı, gördü 2 dənə qanlı köynək. Oturdu yerə, kaş anoz öləydi, bu gün özü görməzdi. Bala, kaş biləydim harda sizi öldürdülər, necə öldürdülər. Kaş biləydim qəbriniz hayandadır. Ürəkləri bu qəmət dözmədi. Yazırlar 3 gün sonra ikisi də dünyadan köçdü. Ürəkləri partladı. Gəldilər bunlara qusul versinlər, kəfən eləsinlər. Gördülər ikisi də əlin qoyub ürəyinin başına. Neçə nəfər öləndə əlin qoyub ürəyinin başına. Bu ana ilə bacı idi. Gəldilər əllərin ürəklərindən ayıranda gördülər ikisi də qanlı köynəkləri basıblar bağlına. Və səyələmullezine zələmu eyyamun qələbin yənqəlibun və la havlə və la quvvətə illa billahəl aliyyil azim. Allahum